Bakıda şagirdlərin şüuru altına təsir edəcək məktəb ləvazimatları satılır. RTV Xaza istinadən xəbər verir ki, bu barədə görüntülər sosial şəbəkələrdə yer alıb. Belə ki, məktəb ləvazimatları satılan mağazaların birində şagirdlərin psixologiyasına təsir edəcək silah formasında qələmlər satışdadır. Nisbətən münasib qiymətə təklif olunan ləvazimatlar bir çox az yaşlı və yeniyetmələrin diqqətini çəkir.